Sən deyirsən, bugün mənə belə özəl gətirmirsən, bilirsən axı məğlubsan. Ona görə düşünürsən ki, necə mənim başımı aldadasan, mərci axı mən qazanmayım. Niyə yadına salırsan axı sənə söhbəti? Mən bilirəm ki, onsuz da Gülnar bu idmana 2-3 günlük gedir. 2-3 gündən sonra yenə də idman yadından çıxacaq. Gözəl qadın dünyası Gülnarı elə valeh edib ki, xüsusilə də pilates müəlliməmiz olan, təlimçimiz olan Günel. Gülnar daha bir addımını belə onlarsız təsəvvür etmir. Nə ediblər axı onlar ona? Mənə çox maraqlıdır ki, Günel xanım necə təlim keçir ki, Gülnar kimi yeyib içən, biraz da tənbəl olan qızımız bütün günü elə gözəl qadın dünyasındadır. Nə olur baxa? Sən faktların axtarışında ol, dəyərli Həmidim. Mən isə deyirəm ki, bir mərci udmuşam deyənə, bir daha səni yadva salım ki, Gülnar hələ də pilatesle məşğul olur. Gülnar, göstər özrəyi, göstər. Mən isə mərcdə qalibəm. Sabahınız xeyir olsun, biz hazırıq, idman geyimlərimizi geyindik, toplarımızı aldıq və bu səhər də səhərimizi pilateslə başlayırıq. Mən Gülnar və pilates mütəxəssisim Günel xanım. Salam, sabahınız xeyir olsun, mən də hər kəsi salamlayıram, artıq 3 həftədir, hər həftə sonu səhəri bizimlə açırsınız. Düşünürəm ki, inşallah mən sizə səhər-səhər pozitiv həftə sonu... Bəli, çox pozitiv. Ancaq bu toplar oynamaq üçün deyil, bu toplar pilates üçündür, amma çox əyləncəli görünür. Günel, bir sual verim, ümumiyyətlə pilates deyəndə ağlımda ilk olaraq, yəni mənim şəxsən öz ağlıma, top gəlirdi, pilates topu. Amma biz artıq 3 həftədir ki, topsuz məşq edirik. Bəlkə bu toplarla aparatın fərqi nədir? 3 həftədir biz reformer pilateslə məşğul idik. Reformer pilateslə top pilatesin fərqi odur ki, əslində fərqli-fərqli bir proqramlardır. Və hər ikisi pilatesin əsas ana prinsipi odur ki, bədəni konsantrasiyada saxlamaq üçün, o dəngəni tutmaq üçün bədənin əzərlərini çalışdırıq doğru nəfəslə. Yəni, pilates mənim özlüyümdə bədənin əsil tərbiyəsidir. Nəfəslə hərəkətlərin sintezidir. Yəni, bədən artıq bizim sözümüzə qulaq asır. Biz nə istədiksə, bədən onu edir. Bəli, hökm edirik, ayağımız qalxmalıdır. İki ayağımızı qaldırırıq və onurqamızı buna hazırlayırıq. Və bunun hər zaman dediyim kimi, öncə beynimizdə, sonra bədənimizdə uyguluyuruq və bədənimizi beynimizə hakim edirik. Mənim beynim hazırdır, bədənim də hazırdır və biz başlayaq. Biz dünənki dərsizdə reformer üzərində göstərmişdik kalçaları, butnahiyyələrini incətməsi. Hal-hazırda o dərsin davamı gedir və biz selülit, antiselülit hərəkətləri göstərəcəyik. Super bir hərəkətlərdir. Hanımlar, siz də bizə qoşula bilərsiniz səhər-səhər. Ümid varam ki, pozitiv bir günə başlayacaqsınız. Buradan yavaşca Günnar topun üzərinə bir körpə uşaq kimi iməkləyirik bu şəkildə. Son. Buradan dabanlar bir-birini də çəkdik. Dabanlar bir-birindən ayrılmasın. Bu çətin bir hərəkət. Dabanları öncə bir-birinə saxlamaq çətin olacaq. Sonra yavaş-yavaş bədənin buna alışacaq. Nəfəs aldıq, çək. Nəfəs ver, uzaq. Deməli, biz toplarımızı aldıq əlimizə, ayağa qalxdıq. Nə edirik, Günel? Arxa əzələrin nahiyyəsini şəkilləndirən çox gözəl bir hərəkət gəlir, xanımlar. Diqqətli olun, siz də evdə əlinizə su butulkaları, ağırlıq varsa ağırlıq, hətta pilates topu varsa pilates topu alıb, bizimlə bu hərəkətləri edə bilərsiniz. Nəfəs aldıq, ver. Al nəfəs. Buradan qollarımızı hafif bu şəkildə sıxırıq. Gülnar, necəsən? Bugün də məşqlərimiz çox ağır olsa da çox yaxşı hiss edirəm özümü, düzdə çox yorğunam. Günnar, təşəkkür edirəm. Çox əyləndim, həm məşq elədim, həm çox əyləndim. Təşəkkür edirəm. Gələn məşqi çox səbirsizliklə gözləyirəm və bu topları mən çox sevdim. Sizinlə də sağollaşırıq biz gələn həftəyə kimi.
mən və Günel gələn həftə yenidən sizinlə olacaq. Bu arada Gülnar artıq protesə alışmağa başlayır və birazdan Gülnarı protestdən heç bir qüvvə qoparda bilməz. Bəli, mən artıq işə gec gəlsəm birinki protestəyəm. Sağ olun, gələn həftəyə qədər hələlik.